Bu dövrdə bir təhər baş girrəmək zirəklikdir, zirəklikdir, zirəklik. Ola bilmək səxavətin yolçusu ürəklikdir, ürəklikdir, ürəklik. Qeyrət, namus bilən üçün bahadır. Bilməyənə bu dəyərin yox adı. Abırlıya yaşam çətin. Rahatı təlxəklikdir, təlxəklikdir, təlxəklik. İşi görən iş bilənə gəyişmir. Hər adam öz cəbhəsində döyüşmür. Bəddər heç vaxt xislətini dəyişmir. Bələklikdir, bələklikdir, bələklik. Ürəklərdir qoçaqların yerləri. Dağlar olub qaçaqların yerləri, əzəl gündən alçaqların yerləri çökəklikdir, çökəklikdir, çökəklik. Qanmayana nə bir söylə, nə iki. Qanmazlığa qoyub özün o çünki. Elə adam söz anlamaz, onunki kötəklikdir, kötəklikdir. Kötəklik. Onlara faş bu dünyanın sirləri. Pak əməldir qazancıları, dürləri. Yaxşıların hər aləmdə yerləri çiçəklikdir, çiçəklikdir, çiçəklik. Namərdlərin quyu olar qazlığı. Şər nə bilsin, Haq yoludur azlığı, bilən bilir, Furqaninin yazdığı gerçəklikdir, gerçəklikdir, gerçəklikdir.